Qurban bayramında kiçik fermerlər Bakı və digər bölgələrdəki yarmırkalara heyvan çıxara biləcəklər. Bunun üçün Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət etmək kifayətdir. Bu barədə Kənd Təsərrüfatı Nazirliyi məlumat yayıb. Qurban bayramında kiçik fermer təsərrüfatı sahibləri də öz heyvanlarını yarmarkalara çıxara biləcək. Üstəlik onlar heyvanlarını harda və necə satacaqlarını əvvəlcədən biləcəklər. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vüqar Hüseynovun sözlərinə görə, fermerlər kənddən şəhərə brendi altında təşkil edilən ölkə üzrə 30 yarmarkada heyvanlarını sata biləcək. Hansısa bir rayondan, X bir rayondan olan fermer qoyun çıxartmaq istəyirsə satışa, qurbanlıq qoyun çıxartmaq istəyirsə, Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət edir və Dövlət Aqrar İnkişaf Mərkəzindən o müraciət bizə daxil olur. Bizim yarmarkanı təşkil edən qurma Aqrar Tədarük və Təchizat ASZ-yə daxil olur və həmin müraciətlər artıq bölüşdürülür və konkret olaraq fermerə məlumat verilir ki, siz Bakı şəhərində filan nöqtədə gətirib sata bilərsiniz. Belə ki, fermerlər bölgədə 52 nöqtədə olan Dövlət Aqrar İnkişaf Mərkəzlərinin şöbələrinə və Nazirliyin 1652 nömrəli çağrı mərkəzinə müraciət edə bilər. Bu günə qədər bizdə olan, əlimizdə olan yekun məlumata görə 20 mindən artıq heyvan çıxarılacaq, Bakıya gətiriləcək və bunların böyük əksəriyyəti fermerlərin təbii ki, müraciət əsasında reallaşıb. Ötən il olduğu kimi bu ildə konkret qiymətlər müəyyənləşib, yəni çəkisindən asılı olaraq 23-25 kiloqramlıq heyvanın, yəni diri çəkidən söhbət, yəni heyvan qiyməti 130 manat, 25-30 kiloqramlıq diri heyvanın qiyməti 170 manat, 30 kiloqramdan artıq diri çəkisi olan heyvan qiyməti 180 manat olaraq müəyyənləşib. Qeyd edək ki, bütün heyvanlar yoxlanışdan keçirildikdən sonra avqustun 11-dən etibarən yarmarkalara çıxarılacaq.